Salam əziz və hörmətli izləyicilər, hər kəs xoş gördük. 11 may 2024-cü il. Gördüyünüz bu yanı balalı düyə satılır. Qiymətli indirim edildi. Buyurun, baxın, dəyərli izləyicilər. Mal sahibi dediyinə görə, ikinci qarına 15 gündə doğub, altındakı bala gördüyünüz kimi erkək baladır. Buyurub, baxa bilərsiniz. Gün ərzində mal sahibi dediyinə görə, səhər axşam, yəni 2 evniyə 10 litr süd verir. Buyurun, baxın, dəyərli izləyicilər. Qiymətli indirim edildi. Qiymətin 2750 manata deyir. Real alıcı olsa, təbii ki, aşağı yeri var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın. Deməli, gördüyünüz bu yanı balalı mal, mal sahibi dediyinə görə ikinci qarnı 15 gündə doğub. Altındakı bala gördüyünüz kimi erkəkdir. Gün ərzində səhər axşam 10 litr süd verir.